Ümumiyyətlə mən tövsiyə edirəm ki, 14 gündən aşağı sanator kurort müalicəyə heç kim getməsin. Naftalan 70-dən çox xəstəliyi sağaldır. Mənə elə gəldi ki, bizim sağalmayan onda xəstəliklərimiz yoxdur. Sadəcə biz həkimimizi tapmamışıq. Yeganə yerdir ki, orada həm kosmetoloji olaraq naftalandan yararlana bilirlər, həm müalicəvi tərəfindən yararlana bilirlər. Qarabağ Resort and Spa-da otel tipli sanatoriyadır. Daha moderndir belə Bəli, deyək. oteldir, sadəcə medikal xidmət verən. Çünki naftalana insanlar şəfa tapmaq üçün, müalicə üçün gəlirlər. Murov dağlarının ətəyində yerləşir. Çox gözəl iqlimi var. Naftalana hər kəs də gəlib mən vanna qəbul eləyəcəm, belə bir şey yoxdur. Protokol üzrə müayinəsiz naftalan qəbul etmək olmaz. Yəni uşağa da, böyüyə də, gəncə də bu hamısı tamamilə Eyni fərqli müalicələr tətbiq olunur, bəli. Bizə tək Azərbaycandan yox, dünyanın hər bir yerindən xəstələr gəlir şəfa tapmaq üçün. Aytən Məhərrəmova 1978-ci ildə Gəncə şəhərində anadan olub. Orta təhsilini 3 nömrəli orta məktəbin Rus bölməsində almışdır. Daha sonra Nəriman Nərimanov adına Azərbaycan Tibb Universitetində müalicə profilaktika fakültəsində ali təhsilini tamamlamışdır. Tibb sahəsində uzunillik təcrübəyə malik olan Aytən Məhərrəmova artıq 13 ildən çoxdur ki, Naftalanda çalışır. Hal-hazırda Qarabağ Resort and Spa sanatoriyasında baş həkim vəzifəsində fəaliyyət göstərir. Elmi maraq dairəsinə revmatoloji xəstəliklər daxildir. Xüsusilə podaqrik artritin naftalan nefti ilə müalicəsi istiqamətində elmi işi mövcuddur. Ailəlidir, 2 övladı var. peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Aytən xanım, xoş gördük. Salam. Bu günlərin biz naftalan haqqında danışacağıq. Mənim həmişə eşitdiyim, amma nə olduğunu bilmədiyim bir məhsul deyim. Nə deyim? Ümumiyyətlə naftalan nədir? Naftalan, belə deyək də, naftalan neftdir. Bizə tez-tez sual verirlər ki, bu neft, amma müalicəvi neftdir. Bildiyimiz neftlərdən çox fərqlənən bir şeydir. Yəni, həm fiziki, kimyəvi xüsusiyyətlərinə görə, həm rənginə görə, həm müalicəvi effektinə görə, yəni bu tamamilə fərqli, bu bir möcüzədir. Yəni, həqiqətən də mən öncələri naftalanla tanış olmamışdan əvvəl bu sözü eşidəndə mənim özümə də belə hardasa şübhəli gəlirdi ki, necə yəni neft möcüzəli ola bilər. Amma həqiqətən də mən artıq 10 ildən çoxdur ki, onun möcüzəsini görürəm və naftalanın nələr edə biləcəyi gündən-günə həqiqətən də bizi təəccübləndirir. Yəni onun bilmədiyimiz tərəfləri də var hələ. Öyrənilməmiş, açılmamış tərəfləri. Bu adi bir neft deyil. Yenə deyirəm, yəni bu ilk növbədə çox xüsusi bir çəkisi var naftalanın, xüsusi bir qoxusu var və tərkibində olan komponentlər tamamilə fərqlənir. Yəni onun tərkibində bildiyimiz kerosin, benzin, likrain bu maddələr yoxdur. Naftalanın tərkibində müalicəvi komponentlər daha çoxdur. Ən çox müalicə, misal üçün, belə deyim də, nəfəs texnikasında bilirik ki, 136 xəstəliyi sağaldır. Burada misal üçün nəyi sağaldır? Təzyiqdir, dəri xəstəliyidir, mental sağlamlıqdır. Yəni, biz bunu istifadə etdik. İlk öncə belə, wow, nə də deyirik? Naftalan 70-dən çox xəstəliyi sağaldır həqiqətən də. Yəni daha öndə gələn bu dayaq hərəkət sistemi xəstəlikləridir. Daha çox bizə gələn pasiyentlər revmatoid artrit, osteoporoz, sonra artritlərin bir çox növləri, podagra, Bexterev xəstəliyi deyilən bir xəstəliyi var. Sonra daha çox dəri xəstəlikləri, yəni dəri xəstəliklərindəki effekt daha tez görünən, daha tez əldə edirik bu effekti. Psoriazdır, ekzemadır, neyrodermitlərdir, allergik dermatitlərdir, sinir xəstəliklərinin bir çoxunu, daha çox periferik nevritlərdir, radikulitlərdir, pleksitlərdir, uroloji, ginekoloji xəstəliklər, qadın-kişi sonsuzluqları, yumurtalıqların disfunksiyası, uşaqlığın gipoplaziyası,
sonra infantilizm, amenorreya belə xəstəlikləri sağaldır. Xroniki sistit, uretrit, kiçik çanaq orqanlarının bütün iltihabi xəstəliklərini mən deyərdim ki, naftalan sağaldır. Sonra maddələr mübadiləsini tənzimləyir. İmmuniteti tənzimləyir bədəndə. Bir çox lor xəstəliklərdə gözəl effekt əldə edirik biz naftalan müalicəsi ilə. Allergik xəstəliklərdə çox gözəl effekti var. Yəni mən hələ düşünürəm ki, bizim bilmədiyimiz naftalanın bir çox yan yönləri var ki, onu hələ də elmi tərəfdən açılmayıb, amma biz bunu gündəlik təcrübə olaraq izləyirik və görürük. Bu həqiqətən də belədir. Çox dəyərli izləyicilərimiz, mən sizə çox təşəkkür edirəm izlədiyiniz üçün, kommentlər bildirdiyiniz üçün, kanalımıza abunə olduğunuz üçün. Amma biz aylıq statistikalara baxırıq. Aylıq statistikalarla heç də bizim rəqəmlərimiz düzgün gəlmir. Baxırıq ki, izləyici sayı, izləmələrimiz real daha çoxdur, amma izləyici sayında isə rəqəmlərimiz artmır. Rəqəmlərimizin artması isə birbaşa bizim gələn qonaqlarımıza, əməkdaşlarımızın çalışmasına, bizim özümüzün fəaliyyətimizin davam etməsinə təsir göstərəcək. Bu sizin üçün çox sadəcə bir düymə basması ola bilər, amma bizim üçünsə böyük bir əhəmiyyət kəsb edir. Hər birinizdən çox xahiş edirəm. Bizə dəstək olmaq üçün mütləq şəkildə kanalımıza abunə olun. Kommentlərinizi həmişəki kimi əsirgəməyin və bu yolda bizi tək qoymayın. Təşəkkür edirəm sizə. Bəs bu uşaqlarla böyüklərə təsiri necə olur? Adətən biz uşaqlar dedikdə 5 yaşdan aşağı uşaqları müalicəyə götürmürük. Daha çox 5 yaşdan yuxarı uşaqlara naftalan göstəricidir. Böyüklərdə isə təbii ki, yəni biz bəzən gəlirlər bizə pasientlər. Biz pasient demirik də, biz qonaqlar deyirik. Çünki bizə tək Azərbaycandan yox, dünyanın hər bir yerindən xəstələr gəlir şəfa tapmaq üçün. Mən sizə deyərdim ki, hətta Azərbaycandan kənarda naftalan haqqında daha çox bilirlər. Nəinki bizim öz ölkəmizdə. Tam razıyam sizlə. Bəli, bu daha çox keçmiş Sovetlər, SNQ ölkələridir. Ruslardır, Ukraynadır, Özbəklərdir, Kazaklardır. Son zamanlar mən çox sevinirəm ki, Avropadan bizə gələn pasientlərin sayı artıb, Amerikadan, İsraildən. Yəni bu bilirsiniz potensialən hansı pasientlərdir, hansı ki gəlirlər naftalanda şəfa tapırlar. Yəni onun möcüzəsini, onun təsirini öz gözləri ilə görürlər və hər bir bizə gələn qonaq, yenə deyirəm, biz pasient demirik, biz onlara qonaq kimi baxırıq. Yəni biz onlara xəstə kimi yox, bizim ölkəmizə gələn bir qonaq kimi, şəfa dalıca, necə deyim, yəni onlar gedirlər özləri ilə gələn dəfə, yəni biz o insanları təkrar görürük. Biz artıq onlarla sağollaşanda biz bilirik onlar qayıdacaq və qayıdanda artıq görürük ki, onlarla bir 4 nəfər, 5 nəfər yeni qonaqlar gəlib bizə. Bu bir tərəfdən sevindirici haldır. Əslində faydasını görüb deyənə gəlir. Əlbəttə mən onu deyirəm ki, yəni necə deyim, biz hərdən deyirik naftalanın reklama ehtiyacı yoxdur. Çünki bizə gələn potensialını yenə deyirəm, bir pasient bilirik ki, gələcəkdə 5 pasient gətirəcək bura. Çünki onun möcüzəsini o həqiqətən də görür. Birincisi dərman müalicəsi deyil, bu təbii müalicədir. Yəni burada heç bir əlavə dərman, nə bilim, prosedur, nədənsə, aparat, şuavi aparat falan heç nə yoxdur. Yox, əsas müalicəmiz naftalandır. Təbii ki, kömək edici vasitələr kimi fizioterapiyadır, masajlardır, manual terapiyadır, gimnastikalardır, yəni bunları edirik. Amma bunlar sadəcə kömək edici, yəni yanaşı gedən bir prosedurlardır. Amma əsas effekt təbii ki, naftalandan əldə olunur. Bəs bu naftalan məhsulu misal üçün eynidirmi? Misal üçün belə deyim də 5 yaşındakı uşağa da, gəncə də, daha yaşı böyük olana da və yaxud da xəstəliyi müxtəlif olanlara da eyni məhsul tətbiq olunurmu, yoxsa necə? Yox, yanaşım individualdır bizdə. Baxın, hərdən bizə gələnlər deyirlər ki, bəs mən bura naftalan üçün gəlmişəm, necə yəni mənə naftalan olmaz? Mütləq şəkildə gələn hər bir pasient kliniki, laborator və instrumental müayinələrdən keçirlər. Yəni hə, siz demək istəyirsiniz Aytən xanım, mən gəldim, mən birbaşa onda siz mənim müalicəyə naftalan vannası qəbul etməyəcəm. Müayinəsiz bu mümkündür və bizim çox peşəkar həkimlərimiz var. Onlar müayinə edir. Sizdə olur da, yəni orada sizin oteldə? Qarabağ oteldə əsasən, yəni belə deyək də, protokol üzrə müayinəsiz naftalan qəbul etmək olmaz. Yəni bu çox ciddi bir müalicədir. Yəni naftalana hər kəs də gəlib mən vanna qəbul eləyəcəm, belə bir şey yoxdur. Mütləq müayinə olunmalıdır. Çünki hər orqanizma fərqlidir.
fərqlidir. Hər orqanizmanın müalicəyə reaksiyası fərqlidir. Bundan da başqa gələn, misal üçün gəlir xəstə, bunun dayaq hərəkət sistemi problemi var və yaxud dəri problemi var, amma onun yanaşı başqa xəstəlikləri də ola bilər. Ona görə bizdə çox ciddidir buna qarşı. Yəni biz müayinəsiz heç kəsə müalicə tətbiq etmirik. Və artıq müayinədən sonra biz gələn pasientin vəziyyətini ümumi tanış olduqda, onun keçirdiyi xəstəlikləri, hal-hazırdakı vəziyyətini, nə vəziyyətdədir, ona uyğun olaraq müalicə proqramı tərtib edirik. Yəni ondan asılı olaraq Naftalan bilirsiniz balneoloji müalicədir də, yəni onu vanna şəklində qəbul edirlər. Ola bilsin ki, hansısa gələn pasientə balneoloji yox, yerli müalicələr tətbiq edirik. Yəni Naftalanın nativ formasını vanna şəkildə təyin edirik, amma onun müxtəlif formaları var, növləri var Naftalanın. Qətransız, Naftalan yağı, müxtəlif macilər var. Yəni bunları biz artıq yerli tətbiq edirik. Yenə deyirəm, onu artıq yerində müayinədən sonra həkim qərar verir ki, nə formada müalicəyə davam edəcəyik biz pasiyenti. Aydındır. Onda mən belə başa düşdüm ki, yəni uşağa da, böyüyə də, gəncə də bu hamısı tamamilə eyni fərqli müalicələr tətbiq olunur, bəli. Mən bir sizlə maraqlıdır. Mən baxıram ki, məsəl üçün bir adam Naftalan vannası alır, sonra bu qəbul etdikdən sonra istifadə olunan Naftalan nə olur? O təzədən ikinci dəfə istifadə olunur. O sualı bizə tez-tez verirlər. Siz bilirsiniz də Naftalan nefti yalnız o regionda çıxır. Yəni başqa yerdə, dünyanın heç bir yerində o formada bir neft yoxdur. Təbii ki, o belə deyək, neft buruqlarından gələn neftdir. İlkin olaraq mexaniki təmizləmə, hansı ki qumdan, daşdan, artıq bir şeylərdən təmizlənir və xüsusi çənlərə doldurulur bu Naftalan nefti və ondan sonra artıq laboratoriyaya mütləq şəkildə laborator analizdən keçir. Yəni fiziki, kimyəvi xüsusiyyətlərini, müalicəvi təsirinə görə mütləq laboratoriyadan keçir və ondan sonra biz başlayırıq bu nefti tətbiq eləməyə və mütəmadi olaraq neft təzələnir. Çənlər var, hansı ki orada Naftalan saxlanılır, onun temperatur rejiminə, oranın şəraitinə, gün şüaları düşməməlidir olan yerdə və ondan sonra istifadəyə verilir. İstifadəyə verilən Naftalan başqa çənlərə gedir və o təkrar filtrasiyadan keçir. Bir də bir şey deyim ki, tez-tez bu sualı bizə verirlər ki, yoluxma ehtimalı varmı? Naftalan təbii antiseptikdir. Naftalanın özünü təmizləmə xüsusiyyəti var. Yəni yeganə neftdir ki, yəni bunun antiseptik təsiri var. Özünü təmizləyir. Zərərli maddələri neytrallaşdırır. Ona görə də Naftalandan yoluxma, hansısa bir xəstəliyə yoluxma ehtimalı yoxdur. Əslində bu mən düşünürəm ki, bu Allahın bizə lütfüdür, yəni. Bəli. Bizim torpaqlara verilən lütfdür ki, bunu bizə bəxş eləyib. Həqiqətən sizin verilişin əvvəldə dediyiniz kimi, bəlkə heç biz bunun tam olaraq nələrə faydalı olduğunu hələ də araşdıra bilməmişik. Yəqin ki, hələ vaxtımıza var. İnşallah. Düşünürəm ki, araşdıra biləcəyik. Elmi işlər var, amma yəqin ki, artıq yəni bunun üzərində çox işləyirlər. Çünki gündən-günə Naftalana maraq artır. Turistlərin sayı gündən-günə artır. Çoxdur, həddindən artıq. Bəli, Naftalan şəhərinə gələn turistlərin sayı ildən ilə biz statistik olaraq baxırıq ki, çox artır və maraq var. Maraq var. Ona görə də yenə deyirəm, son zamanlar hətta mən özüm də dəfələrlə bunu vurğulayıram ki, Naftalanın açılmayan tərəfləri var, açılmayan yönləri var. Bunun üzərində mütləq işləmək lazımdır. Mütləq bu elmi tədqiqatları daha da fəallaşdırmaq lazımdır. Bəli. Baxın, mənə çox maraqlıdır əslində Aytən xanım da. Naftalan deyəndə mən elə bilirdim ki, məhsuldur, fisiyo, getdim onu çəkdin, bağladın. Amma bu belə deyilmiş də. Sonra bir neçə illərdir müşahidə edirəm və sosial mediadan da qarşıma çıxan müxtəlif otellər, sanatoriya tipli otellər. Məsəl üçün sizdə Qarabağ Resort and Spa-dır. Deyim ki, birində X-dir, digərində XY-dir də. Yəni bunların fərqi nədə olur? Məsələn, mən sizə də gələndə eynisini alacağamı, yoxsa o birisinə gedəndə, yəni eyni məhsul mu alacağam, eyni nəticə alacağam? Mən bunu bilmək istəyirəm. Naftalan kiçik bir kurort şəhəridir. Naftalanda çox sayda sanatoriyalar var. Amma müasir dövrdə biz öncələr sanatoriya deyilirdi. Naftalana getdikdə biz sanatoriyaya müalicəyə gedirik deyirdilər. Amma müasir dövrdə ümumiyyətlə Naftalanın inkişaf dövrləri var. Mən indi o haqqda sizə danışacağam. Amma son zamanlar otel tipli sanatoriyalardır. Yəni Qarabağ Resort and Spa-da otel tipli sanatoriyadır. Daha moderndir belə deyək. Oteldir, sadəcə medikal xidmət verən. Çünki Naftalana insanlar
insanlar şəfa tapmaq üçün, müalicə üçün gəlirlər. Ona burada görə də rahatlıq da vacibdir, ailə ilə sanatoriya. gəlmək. Bəli, bəli. Çox kiçik bir, təmiz balaca bir şəhərdir. Murov dağlarının ətəyində yerləşir. Çox gözəl iqlimi var. Mən həmişə bunu vurğulayıram ki, Naftalan yeganə bəlkə də yerdir ki, oranın iqlimi sanator kurort müalicə üçün çox əlverişlidir. Həmi də mən illərdir yəni bunu görürəm də, bu gözümüzlə görülən bir şeydir. Allergiyadan, bronxial astmadan əziyyət çəkən insanlara çox gözəl təsir eləyir oranın iqlimi. Son zamanlar Covid-dən sonraki vəziyyətdə bizə çox gəlir pasiyentlər. Naftalan müalicəsi ilə paralel biz onlara aktivitelər, yəni havada idman, proqulkalar, yəni belə şeylər tövsiyə edirik. Çox gözəl təsiri var. Naftalanın dövrünə gəldikdə mən Naftalanı həmişə özümdə də belə dövrlərə, etaplara bölürəm Naftalanın inkişafını. Naftalan haqqında ilk dəfə Marco Polo, bu 12-ci, 13-cü əsrlərdə yaşamış bir səyyahdır. İlk dəfə Naftalan haqqında onun belə deyək, əlyazmalarında var. O təbii ki, səyahət edirmiş və belə qeyd edir o. Gürcüstana yaxın bir yerdə kiçik bir kənddir, hardakı dağ yağı ilə insanlar şəfa tapırlar. Müalicə, yəni o quyudan çıxan nefti yaralara çəkməklə məlhəm kimi onlar şəfa tapırlarmış. Yəni hətta baxın 12-ci, 13-cü əsrdə Naftalan haqqında artıq bilirlərmiş. Sonra bizim məşhur Nizami Gəncəvinin əsərlərində Naftalan haqqında qeydlər var. O zaman Azərbaycana işğalçı belə deyək də hücumlar olanda əsgərlər hamısı öz yaralarını Naftalanla sağaldırlarmış. Qornaya, masla, dağ yağı. Mən rus dilində dedim. Hə, yəni çox gözəl anlamı var əslində dağ yağı. Dağ yağı, naft alan, naft dağ yağıdır. Yəni belə bir onu necə deyim alan da olan, naftalan, alan yəni dağdan alınmış yağ belə yəni mənası budur. İlk bu, sonralar ilk dəfə Alman mühəndisi Yeger o gəlib Naftalanda, həmin o buruqlarda özünə daşdan bir qəşəng bina tikib və orada belə deyək, pul qazanmaq məqsədi ilə Naftalan müalicələrini satırmış. O quyularda insanlar vanna qəbul eləyirlərmiş, Naftalan neftini qəbul eləyirlərmiş və şəfa tapırlarmış. Bu artıq 19-cu əsrlərin axırlarına təsadüf eləyən bir vaxtdır və ilk dəfə həmin Yeger elə Naftalandan məlhəmlər hazırlayıb. O buradan Almaniyaya həmin Naftalanı aparırmış və orada Naftalan yağı əsasında məlhəmlər satıb. Hətta orada bir məşhur jurnal olub, indi adını mən unutmuşam. Orada belə bir məqalə, həmin məlhəm haqqında məqalə çıxıbmış o vaxtı. Sonrakı üçüncü etapı bu hardasa bu Sovet İttifaqı dövrünə 35-ci ildə ilk dəfə kurort birliyi yaranıb və artıq rəsmi olaraq Naftalan kurort kimi fəaliyyət göstərməyə başlayıb və hər yerdən ora insanlar müalicə üçün rəsmi şəkildə və həmin dövrdə artıq elmi tədqiqat işləri başlayıb. Yəni Naftalan haqqında kimyəvi, fiziki xüsusiyyətləri, onun müalicəvi əhəmiyyəti, onun tərkibində olan müalicəvi komponentlər öyrənilməyə başlayıb və müasir dövrü. Bu belə deyək də bu 90-cı illərdən sonraki 88-ci illərdən hətta deyərdim, artıq bu Sovet dövlətləri dağıldıqdan sonra Naftalanın bir müddət durğunluq dövrü oldu. Yəni amma şükürlər olsun ki, son zamanlar Naftalan yenə də belə deyək, ayağa qalxıb və öz fəaliyyətini davam etdirir və gündən-günə də bayaq qeyd etdiyim kimi gələn insanların sayı çoxalır. Əslində burada bir sualım, bu çox maraqlı məlumatlar idi. İlk öncə onu deyim. Heç mən açıq bu qədər dərin bilmirdim. Şəxsən mənim üçün çox yaxşı oldu. Xüsusən də dağ yağı, yəni təbiətdən gələn Bəli. anlamında bu çox faydalıdır. Amma mənim ən maraqlı olan cəhətlərdən biri məsəl üçün Qarabağ Resort and Spa-da siz nəyi fərqli verirsiniz digərlərindən? Qarabağ Resort and Spa həqiqətən də həm müalicə, həm istirahət, həm də bir şey qeyd edeyim. Mən həmişə bunu deyirəm, yeganə belə deyək, otel sanatoriyadır ki, hardakı
kosmetoloji olaraq naftalan əsilli, naftalan tərkibli məhsulları biz təklif edirik gələn qonaqlara. Bu birinci bizim özəlliyimizdir. Yəni xanımlarımızı belə. Bəli. Və bu bilirsiniz necə gələn xanımlara çox maraqlı olur ki, nə yaxşı biz gəlmişdik burada xəstəliyimizi müalicə eləməyə, amma biz burada yəni gözəlləşib də gedirik. Yəni yeganə deyərdim ki, oteldir ki, yəni bu yöndə artıq inkişaf edir və biz son zamanlar yenə deyirəm, düzdür, bu elmi tərəfidir, amma bunlar mən inanıram ki, sübut olunacaqdır. Çünki artıq işlər başlayıb. Son zamanlar biz yeni paketlər, yeni paket dedikdə bu müalicə paketlərini mən nəzərdə tuturam. Artıq tərtib eləyirik və onların effektini görməyə başlayırıq. Statistik olaraq da gündən-günə bizim belə pasientlərimizin sayı artır. Yəni daha çox biz baxın indiyənə qədər mif var idi ki, naftalan dayaq hərəkət xəstəliklərini müalicə edir, dəri xəstəliklərini, bayaq dediyim kimi. Bəli. Amma mən sizə bir şey deyim, naftalan çox gözəl ödemləri bədəndən götürür. Yəni toksinləri deyirik biz. Bəli. Hansı ki bu toksinlər məsələn çox çətin çıxır bədəndən və bu bədəndə qalanda hətta bir çox xəstəliyin yaranmasına gətirib çıxarır. Amma bu naftalan sadəcə vanada uzanmaqla toksinlər gedə bilir. Toksinlər gedir, şişkinlik gedir. Sonra drenajlı funksiyası var naftalanın. Yəni bizdə xüsusi avadanlıqlar var ki, naftalanla yanaşı biz onu tətbiq eləyirik. Metabolizmin pozğuntusunda, misal üçün artıq çəki, şəkərli diabet son zamanlar çox yayılıbdır, bilirsiniz. Maddələr mübadiləsi pozğunluğu olan insanlar çoxdur. Yəni xüsusi olaraq bizdə proqramlar var. İmенно bu yöndə. Təbii ki, biz əsas müalicələrində xəstəliklərin müalicəsi ilə də məşğuluq. Yəni naftalana gələn pasient profili daha çox bayaq sadaladığım xəstəliklərdə. Amma artıq yenə deyirəm, bu təcrübədən gələrək, irəli gələrək bir şeydir ki, biz yeni paketlər, yeni müalicə növləri, yeni necə deyim, naftalanın bayaq dediyim kimi bilinməyən tərəflərini artıq biz paketlərdə, müalicələrdə tətbiq edirik və bunun nəticəsini görürük. Əslində çox maraqlı olar. Deyim ki, ailə formasında gəlmisinizsə, həm yoldaşınız, siz və uşaqlarınız da bundan yararlana bilər əslində. Və əsasən xanımlarımızın yararlı bəli. Misal üçün mən özüm də onu həmişə fikirləşirəm ki, hətta mən idmana gedəndə düşünürəm ki, üzmə nəsə çəkim gedim ki, orada itirdiyim bir saata heç olmasa üzümdə nə bilim hansısa bir məhlul qalsın. Bu çox əslində faydalı olacaq düşünürəm xanımlarımız üçün. Onda bəs misal üçün xanım gəldiyində deyim ki, kosmetoloji orada nə lazımdırsa özü üçün də onu təmin elədi. Uşaqlarda xəstəliyi istəyirəm biraz adlarını biraz sadalayasınız ki, çünki ana belə, ata belə övladını gətirəndə bilsin ki, hansı uşağı gətirsin. Ümumiyyətlə naftalana gələn belə deyək də kontingent arasında bizə daha çox ailəli gəlirlər. Valideynlər müalicə olunurlar. Bəzən sual verirlər ki, bəs uşaqlarımız nə edəcək ora gələndə? Çünki müalicə müddəti az deyil də. Ümumiyyətlə sanator kurort müalicəyə bir həftədən aşağı gəlmək düzgün deyil. 2 həftə olmalıdır sanator kurort müalicə. Təəssüf ki, son zamanlar insanların çox vaxtı yoxdur. Bir həftə, 10 gün, 12 gün, 14 gün, düzdür, uzun müddətli gələnlər də olur. Bu daha çox bilirsiniz hansı kontingentdə, hansı illər ki, sanator kurort müalicələrə gedirlər, artıq onun faydalarını bilirlər. Belə insanlar uzun müddətli gələr. Ümumiyyətlə mən tövsiyə edirəm ki, 14 gündən aşağı sanator kurort müalicəyə heç kim getməsin. Yəni daha yaxşı nəticə əldə etmək üçün. Və ailələr gəlir, bu ailədə uşaqlar. Bəzən görürsünüz ki, uşağın ciddi bir problemi yoxdur. Bəzən də olur. Çünki son zamanlar onurğa problemləri çoxdur. Skolioz bilirsiniz, uşaqlar kompüterin qabağında telefonlarla, yəni uşaqlarda onurğa problemli çoxdur. Allergik rinitdən əziyyət çəkən uşaqlar çoxdur. Xüsusi belə pasientlər üçün bizdə paketlər var. Allergik rinit paketləri. Həm böyüklər üçün, həm uşaqlar üçün. Sonra metabolik paketimiz var. Bayaq mən qeyd elədim. Orada da eyni qaydada o şəkərli diabet, artıq çəki, sonra şişkinlik, misal üçün orqanizmada aşağı ətraflarda durğunluq əlamətləri olur. Maye yığılır, maye yetəri qədər ifraz olunmur. Belə pasientlər də çox gəlirlər. Belə pasientlər üçün bizdə paketlər var ki, hansından ki faydalana bilərlər və çox da gözəl nəticələr əldə edirlər. Uşaqlar üçün inqalyasiyalarımız var. Təmizlənmiş naftalan
naftalanla yerli müalicələrimiz var yuxarı tənəffüs sisteminə. Duz otağımız var. Yəni xüsusi gündəlik duz otaqlarına çıxırlar. Yenə bayaq qeyd etdiyim kimi havada yürüyüşlər, gündəlik biz onu qrafik şəklində tətbiq edirik. Onurğa problemindən əziyyət çəkən uşaqlarımıza həmin yerli naftalanla, bayaq qeyd etdiyim kimi qətransız naftalanla müalicələr tətbiq edirik. Balneoloji müalicə əgər göstəriş varsa, vanna şəklində qəbul edirlər. Bizdə xüsusi instruktorlar, bayaq dediniz, Qarabağ Resort and Spa-nın özəlliyi nədir? Özəlliyi odur ki, birincisi çox professional bir personalı var Qarabağ otelin və fərdi yanaşımdır. Biz pasiyentə individual yanaşırıq və xüsusi bizim təlimçilərimiz var, hansı ki, su gimnastikası ilə məşğul olurlar. Skandinavskaya xadiba, skandinav yürüyüşü deyirlər, yəni onunla səhər gəzintiləri olur. Sonra xüsusi əgər fərdi hər hansısa bir misal üçün idman hərəkətləri əlavə müalicə ilə paralel lazımdırsa, bunun üçün instruktorlarımız var, masajistlərimiz var. Yəni bizim özəlliyimiz budur ki, fərdi yanaşmadır, xüsusi yanaşmadır hər bir pasiyentə. Hər kəsə fərdi yanaşmadır. Bəli, bəli. Yəni standart paket üzərindən deyil. Bəli, hər kəs gələ bilər, eyni paketlə 10 nəfər gələ bilər. Misal üçün, o 10 nəfərdən 8-i eyni şikayətlə gələ bilər. Amma siz onların müalicə proqramına baxsaz, eyni müalicə proqramı keçmirlər onlar. Müxtəlifdir onların proqramları. Peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Aytəxan, bir də mən misal üçün mənim özümə çox maraqlıdır ki, baxın, deməli gəldilər, hansı təəssüratla gedirlər. Yəni o ki, insan müalicəsini alır, belə axı dərmansızdır, sənin daxili orqanizminə heç bir ziyanı yoxdur, xaricdən də. Mən bilmək istəyirəm ki, onlar nə hisslə gedirlər oradan? Bizə gələn iki kateqoriya pasiyentlər var. Çox inanıb gələnlər, yəni artıq kimisə görürlər, onlar inanaraqdan gəlirlər. Və inanmayaraqdan sadəcə gəlirlər ki, doğrudan da mı naftalan belədir? Yəni biz artıq buna uyğunlaşmışıq, bilirik belədir. Yox, həqiqətən də naftalanın möcüzələri çoxdur. Mənim praktikamda çox belə hallar olub, amma ən yadda qalan 1-2 halı mən sizə qeyd edəcəm. Birincisi bizim Pribaltikadan gələn bir pasiyentimiz var. Artıq 22-ci dəfədir onlar naftalana müalicə üçün gəlirlər. İldə 2 dəfə. Mən Qarabağ sanatoriyasında artıq 5 ildən çoxdur çalışıram. Ondan öncə də digər sanatoriyalarda çalışmışam. Yəni 5 ildir mən onları Qarabağ sanatoriyasında tanıyıram. Artıq mənim orada çalışdığım müddətdə, yəni 5 ildən biraz artıqdır. Onlar deyərdim ki, 12-ci, 13-cü bəlkə dəfədir gəlirlər. Demək, bu qız epidermoliz deyilən bir xəstəlik var. Bu çox ağır bir xəstəlikdir. Ümumiyyətlə bu xəstəliyin müalicəsi yoxdur və bunlar, hətta onların video paylaşımları da var, özləri də yəni intervyu veriblər, danışıblar bu haqqda. Bunlar dünyanın hər yerinə gediblər də, bu müalicəsi yoxdur. Bunlar Almaniyada olanda ilk dəfə bu qıza yəni həm diaqnoz qoyulub, həm də ora mütəmadi müalicə üçün gedirlərmiş o klinikaya. Orada təsadüfən bir rus əsilli kimsə müalicə alınmış. Onlar buna deyib ki, naftalana gedin. Baxın, naftalanın müalicə etdiyi xəstəliklərin içində epidermoliz xəstəliyi yoxdur. Və onlar ilk dəfə naftalana gələndə heç kim, heç bir yer onları qəbul etməyib. Deyiblər ki, yəni bu xəstəlikdə naftalan göstəriş deyil, biz sizi götürə bilmərik. İlk dəfə ona həmin vaxtı Qarabağ oteldə çalışan bir dermatoloq riskə gedib yerli müalicələr verib naftalanla və çox gözəl nəticə olub. 5-ci, 6-cı prosedurdan sonra artıq bunu balneoloji müalicəyə keçiblər ki, bir gün ayaqlarına, bir gün qollarına və hissə sona doğru tam buna tam vanna, yəni təyin eləyiblər. Bu bir təcrübə kimidir. Yəni uşağın özü indi artıq o uşaq deyil, o qızın 20 yaşı var. Yəni onu da qeyd edeyim ki, belə uşaqlar çox yaşamırlar. Onlar yəni çünki onlarda artıq daxili orqanlarda da belə deyək də dəyişiklik gedir, parajeniya gedir, onların daxili orqanlarına yayılır artıq o xəstəlik. Amma naftalana görə onlar həmişə deyirlər 20-21 yaşı olmalıdır, səhv eləmirəmsə və institutda oxuyur, sonra aktiv həyat tərzi var. Naftalandan sonra deməzdim tam olaraq bunun yaraları keçir, amma 6-7 ay remisiya olur.
Bu özü bir möcüzədir. Yəni onlar Remisiya, özləri yəni? remisiya dedikdə sağalma olur. Yəni kəskinləşmir xəstəlik. 6 ay Qarşısını alır da. qarşısını sanki. alır. Yenə deyirəm, o xəstəliyin müalicəsi yoxdur. Bunun özü bir möcüzədir. Sonra Qazaxıstandan bizim bir pasiyentimiz var idi. İlk dəfə xanımı gətirəndə hardasa bir 65-66 yaşlarında olardı, belə xanımı idi. Qızı gətirmişdi onu. İlkin görüşdə məndə elə təəssürat yarandı ki, ailə bezib artıq bundan. Bilsiz necə xanım əlil arabasındaydı. Onda həm psoriaz idi, həm revmatoid artrit. Və artıq kəskinləşmiş, çox buraxılmış formada gətirmişdilər bizə. Hormonal preparatlar illərdir qəbul edirsiniz. Bilirsiniz, hormonal preparatlarında nə qədər fəsadları var. Yanaşı xəstəlikləri var idi. Əllər, ayaqlar demək olar ki, bütün deformasiya şəklində idi. Yəni insan əlini hərəkət elətdirə bilmirdi. Artıq oynaqlar arasında o qədər duzlaşma getmişdi ki, yəni böyük belə uzillar, necə deyim, çıxıntılar var idi, deformasiya var idi əlil arabasında. Plus bunun da üstünə gəlin dəri xəstəliyi. Yəni deyək ki, bütün bədən, üzü, qolları o psoriatik blaşkalarla, yaralarla örtülmüşdü, bağlanmışdı. Bukvalno onu gətirib bizim üstümüzə atıb getdilər. Yəni məndə elə təəssürat yarandı. Mən hər gün gündəlik olaraq ümumiyyətlə belə ağır formalar olanda özüm üçün çox maraqlı olur. Demək, xanıma müalicə tətbiq elədik, 2 həftəlik gəlmişdi. 3-cü, 4-cü proseduruydu. Biz həm də xəbərdarlıq eləyirik ki, 3 gün adaptasiya dövrüdür. Orqanizm naftalana uyğunlaşır və həmin zaman ağrılar arta bilər, hər hansısa bir kəskinləşmələr ola bilər. Orada biz heç bir dərman müalicəsi tətbiq eləmirik. Çünki o öz-özünə keçib gedəcək bir vəziyyətdir. Əslində bir növ bədən qəbul eləməlidir. Bəli, naftalanı. adaptasiya, yəni bədən naftalanla bir-birlərinə uyğunlaşırlar. 4-cü proseduruydu. Təsadüfən mən belə abxoddaydım, səhər abxodunda ki, görüm necədir. Xanımı gördüm. Siz inanırsınız, bu naftalanın dəvə ilə bağlı bir rəvayəti var. Bilmirəm, eşitmisiniz yoxsa yox ki, karvan o vaxtı naftalandan keçirmiş bir xəstə dəvə var imiş. Bunu bu karavanşik deyirik də. Yəni bu atıb gediblər oradakı, bu artıq xəstə dəvədir, yoluna davam edə bilməyəcəkdi. Bu dəvə girib o naftalanda çimir. Bu karavanşik geri qaydanda karvandan görüblər ki, dəvə çox yaxşı vəziyyətdə, sağalmış vəziyyətdə, sağlam şəkildə ordadır. Yəni bu bir necə deyim, legenda kimi bunu həmişə danışırlar ki, xəstə dəvə qalıb orada, sağalıb. Üzr istəyirəm. Mən o dəvənin hadisəsini xatırladım mən o xanımı görəndə. Xanım gözəlləşmişdi birincisi, yaralar yox idi. Üzü gülürdü. Və məni çağırdı ki, doktor, podaydici belə. Mən yaxınlaşdım, dedi ki, смотрите, mən barmağımı tərpədirəm. İnsan necə xoşbəxt idi. Mən onu, həqiqətən mən bunu həmişə özümdə yadıma salanda, yəni o qədər xoşbəxt idi. Mən buna dedim ki, siz necə gözəlləşmisiniz? Mən bunun şəklini çəkdim. Çünki özüm üçün də bir təəccüblü. Dedi ki, doktor, mən özümü çox yaxşı, onun həm də şəkərli diabeti də var idi, səhv eləmirəmsə. Dedi ki, uşaqlarım gələcəklər. Bunu biz müalicə üçün qoydular, getdilər bizim oteldə. Bir həftədən sonra gəlməli idilər və onlar da bir həftə müalicə götürüb sonra bir yerdə qayıtmalı idilər. Sizi inandırım, o 2 həftə müddətində bizim gözümüzün qabağında o xanım necə dəyişdi. Onun evlatları gələndə özləri də inana bilmədilər ki, bu ne bilirsiniz necə hər gün də mən ondan görüşürəm, insan özü daxildən o qədər artıq həm inam, həm xoşbəxtlik hissi, həm bu möcüzəni görür. Bilirsiniz necə gözə dəridəki yaralar gedir. Bu nə deməkdir? Yəni siz bir qadının özünü xoşbəxtəm deməsi çox böyük bir, bəli, necə deyim, bir necə deyim, cəsarət, hünər. Görün o daxilində nələri əslində çox böyük ümidi olub da. Siz inanırsınız, o gedəndə mən onunla bir yerdə ağladım orada. Görüşəndə mən burada ağlamaq istəyirəm. Və o artıq 6-cı dəfədir bizə müalicəyə gəlir. Onu gətirirlər və mən deməzdim ki, tam 100%, amma yeriyir. Özü yemək yeyə bilir. O dərisindəki yaralar yoxdur. Bəzi o necə deyim, əlində Duzlar, olan bəli, deformasiyalar. yəni yavaş-yavaş təbii ki, biz orada tək naftalan yox, başqa müalicələrdə, fizioterapiyalarda tətbiq eləyirik. Yəni insan gözümüzün qabağında 3 il müddətində dəyişdi.
Biz bunu görürük. Yəni bu reallıqdır. Bunu heç kim inkar edə bilməz. Belə hallarımız da çoxdur. Bir xanım da var idi. Ailə də belə deyim də mübahisə nəticəsində onun həyat yoldaşı bıçaqlamışdı onu. 15 dənə bıçaq yarası ilə 3 dənə evladı var idi. Onu da əlil arabasında gətirmişdilər. Ümumiyyətlə yeriyə bilmirdi, danışa bilmirdi. Çünki onun çox pis, yəni reabilitasiya tərəfini mən demək istəyirəm. O da bizdə müalicədə oldu. Düzdür, biz onun müalicəsinin 10-cu günündə artıq effekt əldə edə bildik. Onu da necə xanımın adı Dilarə idi. Əyləşmişdi prosedurdan sonra. Dedim Dilarə, sən ayağa qalxa bilərsən? Başınla belə elədik. Yox, dedim mən sənə xahiş edirəm, ayağa qalx da sən. İlk gün qalxdı ayağa, dayandı. İnam yarandı onda ki, mən dayana bilirəm. Gedənə yaxın o 3-4 addım artıq mənə tərəf gəlirdi. Yəni bu möcüzələri biz həqiqətən də görürük, var. Siz danışırsınız, mən burada halım dəyişdi. Doktor, mən bilmirəm nə deyim. Həqiqətən əslində burada bir sizin də çox böyük rolunuz var. Yəni burada doktorların rolu həddindən artıq böyükdür. İnsan şəfa tapmaq üçün gələ bilər, amma sizin gözünüzdə o şəfanı görməsə, o şəfanı ala bilməz. Mən bunu çox dəyərləndirirəm əslində. Çünki burada bizim hər birimizin siz bəlkə tanışdınız, mənə elə gəldi ki, bizim sağalmayan onda xəstəliklərimiz yoxdur. Sadəcə biz həkimimizi tapmamışıq. Mən bunu belə görürəm ki, yəni əgər onlar gəliblərsə, orada sağalıblarsa, deməli dünyada sağalmayan xəstəlik yoxdur. Hələ onlar lazımi həkimləri tapmayıblar deyənə sağalmayıblar. Çox təsirləndim, açığı deyim sizə. Doktor, az öncə dediniz ki, məsəl üçün Amerikadan, yəni hər yer, dünyanın hər yerindən sizə pasientlər, qonaqlarınız gəlir də. Mən bu sizlə maraqlıdır. Axı həkimlər müəyyən dildə danışırlar, ya rus dilində, ya Azərbaycan dilində. Bəs bunları necə qarşılayırsınız? Necə anlaşır? Çünki burada anlatmaq lazımdır, demək lazımdır, izah etmək lazımdır. O adam da bilməlidir ki, nədir, nə deyil. Bu müxtəlif dillərdən olan qonaqlarınızla necə dil tapırsınız? Mən belə deyim də, o ruslar demiş, не буду скромной, bizim Qarabağ Resort premium klass oteldir və premium xidmət göstəririk. Əsas da odur ki, bizə dünyanın hər bir yerindən gəlir pasiyentlər. Yəni o gələn pasiyentlər gözəl sanatoriyalarda, yaxşı yerləri görmüş, müalicə almış insanlardır və biz çalışırıq ki, xidməti olaraq, necə deyim, o səviyyədə xidmət verək ki, bizim birincisi Azərbaycan, biz Azərbaycanı təmsil edirik. Onlar gəlirlər, görürlər ki, Azərbaycanda belə bir yer var. Bəzən mənə gəlib gedəndə, sağollaşanda deyirlər, doktor, biz bilməzdik ki, Azərbaycanda belə səviyyədə, belə, necə deyim, avadanlığı, belə müalicəsi, belə personalı olan bir yer var. Bu çox önəmlidir. Birincisi ölkə olaraq mən yəni çox qürurlanıram ki, biz heç də Avropanın sanatoriyalarından və yaxud başqa ölkələrin sanatoriyalarından geri qalmırıq. Hətta oradan yaxşı xidmət veririk ki, çünki sonra bizə geri dönüşlər olur. Müəyyən yerlərdə onlar necə deyim, rəylər qoyurlar, məktublar göndərirlər bizə. Personalımızı çox düzgün seçmişik. Yəni oteldə olan personal professionaldır, birincisi işini biləndir. Müəyyən treninqlərdən mütəmadi keçirlər və dil bilgiləri yüksək səviyyədədir. Həm rus dilində, həm ingilis dilində, həm Azərbaycan dilində, hətta ərəb dilində bəzən danışanlarımız da olur. Çünki ərəb qonaqlarımız da olur. Yəni son zamanlar Çindən çox gəlir. Yəni pasiyentlərimiz Çindən də gələnlər var. Yəni personal olaraq biz buna hazırlıqlıyıq. Yəni Qarabağ Resort and Spa otel olaraq çalışırıq premium səviyyədə də xidmət göstərək. Çünki yenə deyirəm, gələn pasiyentlərimiz artıq bunu tələb edirlər. Doktor, heç müşahidə etmisinizmi? Misal üçün hansı bölgə əsasən hansı xəstəliklə gələ bilər? Məsəl üçün deyirsiniz Çindən gələn, məsəl Çindən gələnlərin əsasən gördüklərimiz bunlar olur. Deyim ki, Koreyadan gələnlərdən bu, Amerikadan gələnlərdən bu. Yəni belə bir statistika necə bunu müəyyən edibsizmi yoxsa? Yox, əlbəttə. Misal üçün Rusiyadan gələnlərdə daha çox dayaq hərəkət sistemi problemləri olur. Bəlkə də ora iqliminə görə. Orta Asiyadan gələnlərdə Qazaxıstandır, Özbəkistandır. Bunlarda daha çox autoimmun xəstəliklər olur. Hormonal pozğuntu ilə bağlı olan xəstəliklər olur. Avropadan gələnlərdə daha çox dəri xəstəlikləri olur. Yəni bilmirəm niyə daha çox dəri xəstəliyindən bizə bayaq qeyd elədim ki, psoriazdır, ekzemadır. Bundan gələn xəstələrimiz daha çox olur. Ərəb ölkələrindən
piyələnmə, şəkərli diabet, yəni bunlarda daha çox bəli, bu kontingentə bölmək olur, regionla bölmək olur. Ola bilsin ki, o onun hansısa geoqrafik bir xüsusiyyətindən asılı olaraq, yəni gələn pasientlərdə belə bir daha çox statistik olaraq hansı xəstəliklər çoxdur, bunu biz görürük, bəli var. Bəs Azərbaycana məsəl üçün müraciət edəndə, məsəl üçün uşaqları indi dediyi skalyoz, allergik falan bunlar olur da. Bəli. Vay xanımlarda, qadınlarda ən çox nə müşahidə olunur? Məsələn, siz deyirsiniz ki, bax bunun əslində psixoloji tərəfi də var. Bu burdan qaynaqlanır. Yəni xəstəlik deyil də səbəbini tapmaq vacibdir. Çünki nəticəni yox, səbəbi biz müalicə eləməliyik. Mən bir şey deyim, məni çox sevindirən bir hal var son zamanlar. Əvvəl bizim Azərbaycandan gələn pasientlərimiz ağırlaşmış formalarda yaşlı kontingent idi. Son zamanlar cavanlar çox meyllənirlər müalicəyə. Yəni bizim cavan pasientlərimizin sayı artıb. Bu da bilirsiniz niyə? Bəlkə də onlar gəlib artıq onun effektini görürlər və xəstəliyin qarşısını almaq üçün profilaktik olaraq gəlirlər Naftalana, daha sağlam qalmaq üçün və yaxud artıq görürlər ki, bunların oynaqlarında hər hansısa bir problem başlayır və yaxud qan-damar sistemində bir problem başlayır, gəlirlər. Yəni artıq cavan kontingentimizdə artıbdı. Xanımlarımız da yenə dediyim kimi də, yəni gözəllik üçün bilirlər ki, yeganə yerdir ki, orada həm kosmetoloji olaraq Naftalandan yararlana bilirlər, həm müalicəvi tərəfindən yararlana bilirlər. Və xarici gələn qadınlar da bizə tez-tez sual verirlər ki, sizin Azərbaycan xanımları çox gözəldir. Sizin hamının saçları çox qəzəl. Bu Naftalana görədir. Deyirəm, bəli, Naftalana görədir. Yəni siz saçlara toxundunuz. Yəni Naftalanın saça faydası var. Əlbəttə var. Saçımıza dəyir Naftalan bizim? Yəni elə xəstəliklər var ki, bəli, biz onu təyin edirik. Dəri xəstəliklərində bəli, tətbiq edirik. Yəni yerli şəkildə tətbiq edirik. Biz bunu evdə özümüz necəsə eləyə bilirik. Onu mən sizə verilişdən sonra deyərəm sirlərini. Söz verirəm, izləyicilərimizlə Telegramda bunu bölüşəcəm. Adətən biz hər birimiz gözləyirik ki, yay gəlsin, gedək istirahət eləyək. Yayda hamı istirahət fikirləşir, kim müalicə fikirləşir. Yəni düşünürəm, şəxsən mən düşünmürəm yayda müalicə, mən ancaq istirahət fikirləşirəm. Varmı ki, belə bir vaxt ki, misal üçün sən gəlməlisən Naftalana bu vaxtı payızda və yaxud yazda və yaxud yayda? Yoxsa bu necə olur? Bu əvvəllər idi. Nə vaxt ki, misal üçün indiki qədər şərait yox idi. İndi artıq mən deyərdim bütün dövrlərdə bizdə pasient sayı çox olur. Yəni Naftalana həm yayda, həm qışda, həm yazda, həm payızda gəlmək olur. Yeganə orada bir düzdür, Naftalanın müəyyən qəbul etmə qaydaları var ki, hansına ki, riayət eləmək lazımdır. Misal üçün, dəri xəstələrinə biz qətiyyən icazə vermirik ki, Naftalanla paralel hovuza getsinlər, su proseduru qəbul eləsinlər. Amma müəyyən xəstəliklər var ki, onurğa problemləridir və yaxud digər problemlərdir. Paralel olaraq biz Naftalanla su müalicələrini, yəni su tətbiq edirik. Əvvəllər deyirdilər ki, Naftalan qəbulu vaxtı, yəni olmaz, soyuqdan özünə, amma artıq hər şey müasirləşibdir. Yay dövründə gəlmək belə yaxşıdır ki, misal üçün bizdə açıq hovuz var həyətdə, çox böyük açıq bir hovuz var və istirahətə gələn istirahət və müalicəni bir yerdə, mən həmişə deyirəm, istirahət və müalicəni, mən rus dilində deyim, совмещать вот это, лечение и отдых. Açıq hovuzumuz var. Çox gözəl açıq hovuz var. Su Naftalan hovuzu. Xeyr, su hovuzudur və yay vaxtı çox tələbatlı bir yerdir. Çünki böyük bir hovuzdur. Biz misal üçün müalicə qəbul edən qonaqlara yay vaxtı deyirik ki, səhər durdunuz, misal üçün günün birinci yarısında gəzintinizi eləyin, açıq hovuzdan faydalanın. Ondan sonra artıq müalicələrinizi gəlib başlaya bilərsiniz. Yəni Naftalanan öncə su prosedurlarını hovuzu icazə veririk qəbul etməyə və bunun üçün də Qarabağın çox gözəl şəraiti var. Yayda gələn qonaqlarımız, xüsusilə də ailə ilə gələn qonaqlarımız, hovuz üçün gələn qonaqlarımız da var ki, sırf istirahət üçün Qarabağa tili seçirlər. Doktor, bəs qidalanma necə? Deyim ki, müalicəyə gəlib, Naftalandan indi bu müalicə götürür, amma ifadəmə görə çox üzrəm, orada da nə istəyir yeyir. Yəni bu düzgündürmü? Yəni bu orqanizm buradan müalicə alır və orada da necə istəyirsə elə də. Bu necə olur sizdə, bu prosedur necə gedir? Bilirsiniz necə, biz qadağa qoya bilmirik insanlara, amma ilk qəbulda mütləq şəkildə bizim dietoloq həkimimiz var və onun konsultasiyasından bütün gələn pasientlər keçirlər.
əgər mütləqdirsə dietik stol təyin olunur və belə deyək də bizdə dietik qidalanma da var. Xüsusi bir güşə var ki, hardakı dietik qidalar həm ət məhsulları, həm tərəvəz, həm göyərti meyvə hər bir şey var. Belə pasientlərə biz mütləq dietik stol təyin edirik. Yəni müalicə vaxtı xüsusilə də dəri xəstələrinə siz bilirsiniz də orada müəyyən pəhriz mütləqdir gözləmək. Yenə deyirəm, müalicəni pəhrizlə orada biz bir yerdə həkim məsləhəti ilə apara bilirik. Doktor, bir çox həkimlərin belə nəinki həkimlər, yəni bir çox insanların özlərinə belə bəzən öz sahələrində sual verdiyi var ki, yəni mən bu işi niyə görürəm? Olubmu sizdə belə bir hal ki, yəni mən bu işi niyə görürəm demisiniz və onun cavabını almısınız? Mən işimi sevirəm. Məncə insan əgər sevdiyi işi görürsə, heç vaxt təəssüflənmir ki, mən niyə bu işi görürəm. Yəni bu hiss məndə olmayıbdı heç vaxt. Bəlkə də elə işimi sevdiyimə görə də o yorğunluq hissini də heç vaxt hiss eləmirəm və yenə deyirəm, mən o insanların oradan o şəfanı tapıb qayıtdıqlarını, o nəticələri gördükdə mən o sualı özümə heç vaxt verə bilmərəm ki, mən bu işi niyə görürəm. Siz mən işimi sevirəm deyəndə gözünüzdə bir işıq yandı. Əminik ki, həqiqətən buradan da görürük ki, siz işinizi necə sevirsiniz. Doktor, nə tövsiyə edərsiniz izləyicilərimizə? Hərdən bizim də bu qədər gözəl məlumatlar verdi, amma yenə də deyirlər ki, yəni niyə gedim? Naftalana niyə gedim? Birincisi, naftalana ona görə ki, naftalan dərmansız müalicə eləyir, təbii bir müalicədir. İkinci tövsiyəm odur ki, heç vaxt ağırlaşmış formaya xəstəliyi çatırmasınlar. Artıq orqanizmlərində xəstəliyin ilk simptomlarını, ilk belə deyək də siqnallarını hiss etdikdə mütləq gəlsinlər. Çünki mən bilirəm ki, 100% bu müalicədən sonra onlar şəfa tapacaqlar. Yəni ən azından xəstəlik irəliləməyəcək, dayanacaqdır. Naftalan belə deyək də bizim unikal bir məhsulumuzdur. Bu naftalan Azərbaycanda çıxan bir neftdir. Azərbaycanda çıxan bir təbii məlhəmdir. Ona görə bizim şəfamız da elə burdadır. Çox sağ olun, çox minnətdaram sizə. Həqiqətən mənim üçün çox xoş oldu. Həqiqətən mənim bilmədiyim tamam başqa bir sahə idi. Bu günlər bunu kəşf elədim və sizdən çox gözəl aura, sizdən çox gözəl enerji aldım. Bu gün burada sizsə təsəvvür edirəm ki, oradakı digər həkimlər necədir və oranın kollektivi, oranın müdiriyyəti necədir. Mən sizə minnətdaram. Çox gözəl işlə məşğulsunuz. Dərmansız müalicə bu da nəinki Azərbaycanda, bütün dünyada məşhurdur. Ona görə belə gözəl bir işdə, belə gözəl bir xidmətdə olduğunuz üçün sizə minnətdaram. Mən təşəkkür edirəm. Mənim üçün də çox xoş oldu. Həm adaşımla söhbət etmək, həm mən özümü çox rahat hiss elədim. Həqiqətən də, yəni bəzən verilişlərə gələndə insan hazırlaşır, bunu deyəcəm, onu deyəcəm. Mənim o hazırlaşdığım heç bir cümlə, heç bir kəlmə, yəni mən istifadə etmədim. Yəni çox təşəkkür edirəm sizin də belə səmimi, gözəl söhbətiniz üçün. Sizə gələcək işlərinizdə uğurlar və izləyicilərinizə sağlam həyat arzu edirəm. Çox sağ olun. Minnətdaram. Sağ olun.